Bilirsiniz PKK, YPD, PYG, yəni kürtlərə məxsus olan, radikal kürtlərə məxsus olan həmin terror təşkilatlarının qurulması və formalaşması tarixinə nəzər yetirsək, görmüş olarıq ki, həmin bu kimi terror təşkilatlarının, elə digər terror təşkilatlarının da arxasında bəlli bir dövlət adətən olunur. Müxtəlif ölkələr və həmin ölkələrin xüsusi xidmət orqanları olur. Və əgər zamanında PKK Sovetlər tərəfindən belə deyək də, formalaşdırılsa da, biz Suriyadakı vətəndaş müharibəsinin başlanğıcından sonra, 2011-ci il hadisələrindən sonra PKK-ya ən çox dəstəyin məhz okeanın o tayından, Amerika tərəfindən, Avropanın bəzi ölkələri və gücləri tərəfindən verildiyini şahidik. Və Kürt terror faktoru Türkiyəyə təzyiq elementi, Türkiyə hakimiyyətinin təzyiq elementi kimi təkcə Amerika Birləşmiş Ştatları tərəfindən deyil, eyni zamanda digər ölkələr və Türkiyəyə hal-hazırda yaxın olan ölkələr tərəfindən də istənilən vaxt istifadə edilə bilər. Biz bunu Türkiyənin daxilindəki o proseslərə, Türkiyə polisinə, Türkiyə əsgərinə, terrorçuların hücumu hadisələrində də görə bilərik. Amma burada Türkiyənin utduğu məqam ondan ibarətdir ki, faktiki olaraq Türkiyə həm beynəlxalq miqyasda artıq dünyaya sübut etmiş oldu ki, PYG və YPG olmamalıdır. Faktiki olaraq Türkiyə son illərdə apardığı siyasətlə sübut etmiş oldu ki, kürtlərin hüquqlarının qorunmamasında, kürtlərin təhlükəsizliyin qorunmamasında söhbət gedə bilməz. Elə Türkiyənin bugün biz Nazirlər Kabinetinə də nəzər salsaq, Prezident Kabinetinə də nəzər salsaq, görərik ki, orada tamamilə beynəlmilər bir, belə deyək də, Türkiyə hökumətindən söhbət gedə bilər. Problem sadəcə olaraq terror təşkilatlarını qışqırdanlardadır. Və burada ən böyük günahkarlardan biri ilə Bəşər Əsədin özüdür. Çünki Suriyanın şimalında təhlükəsizliyi, sabitliyi qura bilsəydi, terror təşkilatlarını oradan uzaqlaşırsaydı, Türkiyə ordusu nə ehtiyacı var idi Suriyanın şimalında bugün hansısa əməliyyatlarla məşğul olsun. Amma Suriya da öz növbəsində bilməlidir ki, ümumiyyətlə, həm Türk, Rus, İraqın şimalı, həm Suriyanın şimalı, Mosul olsun, Kərkük olsun və digər bölgələr olsun və eyni zamanda bugünkü Qəza olsun, Türkiyə baxış bucağı acısında onlar Türk milli maraqlarına daxil edilən bir coğrafiyalardır. Onlar uzun müddət əsrlərlə Türkiyənin tərkibində, Osmanlı dövlətinin tərkibində olublar və orada status quo-nun dəyişməsi, orada etnik dini yapının dəyişməsi əlbəttə ki, Türkiyə hakimiyyətinin müəyyən reaksiyalarını hal-hazırda biz görürük ki, səbəb olmuşdu və bundan da sonra səbəb olacaq. Ona görə məhz Blinken gəlir bugün Ankara'ya, İstanbula, Türkiyə gəlir və Türkiyə tərəfinə məsələləri müzakirə edir. Blinken demək olar ki, hər kəsə müzakirə etdi, hətta Fələstinə gedib çıxdı. Məsələ həllini tapdı mı? Bilin ki, niyə Səudi Ərəbistanda, Birləşmiş Ərəb Əmirliklərində, Qətərdə məsələnin açarını tapa bilmədi? Hər ölkədən bir variant öyrənməyə mi çalışır? O ölkələrin məsələlərə müdaxiləsinin heç bir yolu yoxdur. Bəli, kimsə Həmasa dur deyə bilər, kimsə İsrailə dur deyə bilər, kimsə öz terrorçularını göndərə bilər. Amma Türkiyə burada siyasi gücə malikdir. Türkiyə qruplara təsir gücünə malikdir, dövlətlərə təsir gücünə malikdir. Türkiyə bölgənin fəlsəfi yapısını bilir. Dini baxış acısından, belə deyək, milli genetik baxış bucağı acısından və ona görə də bugünkü görüş olduqca vacibdir. Və əgər Ankara'ya doğrudan da imkan yaradılsa, mən əminəm ki, Türkiyə bölgədə sabitliyi yarada bilər. Necə ki, demək olar ki, dünyanın hər bir yerində Türkiyə gəlişinin, hətta Türkiyə ordusunun belə gəlişi sabitlikdir. Yeni münaqişə deyil, münaqişələrin yatırılmasıdır. Yeni bir qeyri-sabitlik yaratmadır. Bunu biz Afrika ölkələrində də ciddi şəkildə görməkdəyik. Və Türkiyə yeri gəlmişkən, Rusiya, Türkiyə, Çin, hansı məqamda bəzi digər ölkələr artıq yaxın şərqə yaxınlıqda yerləşən coğrafiyalarda Fransanın başçığı altındakı, digər bəzi qərb ölkələrin başçığı altındakı neokolonializm siyasətinə zərbə vurduqlarından hal-hazırda yaxın şərqdə yenidən müəyyən qutblar arasında biz mübarizəyə şahidlik edirik.